Xəlilzadə 12 oktyabrda keçirilən güvən sınaq imtahanının ikinci sınağın izahını verəcəm. 31-ci suala baxırıq. Hansı kartografik təsvirdə miqyas daha böyük olar? Böyük deyirsə bizə, adətən ərazisi böyük olanlara baxırıq, bir böyük, bir də kiçik olana baxırıq. Şimali Amerika materikidir. Bunlardan ən balacası Laçın şəhərinin planıdır. Mənə deyir ki, miqyas daha böyük olsun. Miqyas kiçik demirəm, bizə böyük deyir. Böyük deyirsə, ərazisi balaca olanı götürəcəyik. Əgər kiçik desəydi, onda biz ərazi baxımından böyük, yəni burada Şimali Amerika materikini götürərdik. Doğru cavabımız Y variantı oldu. 32. Hekla vulkanı ilə Fujiyama vulkanı fərqli xüsusiyyətini istəyir. Hekla vulkanı yerləşir İslandiyada Divergentdə yerləşir. Fujiyama yerləşir Yaponiyada Toqquşma, yəni Konvergentdə yerləşir. Fərqini istəyir bizdən. Litasfer tavalar Divergent sərhədində yerləşir. Elə doğru cavabımız A variantıdır. Sonra fəaliyyətdə olan vulkandır. Hər ikisi fəaliyyətdə olandır. Şimal yarımkürəsində hər ikisi şimalda yerləşir. Hər ikisi adada yerləşir və sönmüş vulkan deyil. Hər ikisi fəaliyyətdə olan vulkandır. Doğru cavab A variantı oldu. Sonra 33-cü sualda mənə deyir ki, meridian çevrəsi ilə Bakı şəhərinin yerləşdiyi paralel çevrəsinin uzunluğu. Bir dənə bizə meridian çevrəsinin uzunluğuna baxıram. Meridian çevrəsinin uzunluğu 40.000, deməli, 40.009 kilometrdir. 40.009 kilometrdir. Bakı şəhərinin yerləşdiyi çevrə, bu da 40, Bakı ilə bilir ki, 40 şimal paralelində yerləşir. Hər bir paralel çevrə əmələ gətirir. Hər bir meridian çevrə əmələ gətirir. Mən də bilirəm, 1 dərəcə qövsün uzunluğu 85,4 kilometrdir. Adətən məsələlərdə heç vaxt, baxın, bunlar məsələdə istifadə olunmayacaq. Mən də bilirəm, çevrəm 360 dərəcədə, 1 dərəcəm 85,4-dürsə, görün mən 360 dərəcəm nə qədər, yəni bu tam çevrəm nə qədər olacaq? Bunu da tənasübə verəndə, eləyir, bir-birinə vuranda, eləyir 30.744 kilometr, düzdür? Məndən bunun fərqini istəyir. Deməli, böyüdən kiçiyini çıxar. 40.009-dan 40.000. Deməli 40.009-dan biz çıxacağıq 40.009-dan çıxırıq 30.744. 30.744. Mənim burada doğru cavabım 9.265 kilometr olacaq. Doğru cavabı Y variantı. 34-cü sual. Yer kürəsinin sxemdəki vəziyyətinə uyğun gələn əlamətləri müəyyən edin. Baxıram ki, yer kürəsi cənub istiqamət daha çox işıqlanıb. Deməli, günəş cənub tropikində zenitdədir. Yəni, bu istiqamət 22 dekabrda zenitdədir. 23.5 cənub tropikində zenitdədir. Avstraliya materikinə yay fəsli başlayır. Bəli, Avstraliya materiki cənubda yerləşir. Günəş də cənuba düşürsə, deməli, bəli, bir doğrudur. Variantlara baxaq, 1, 2 və 1, 3. Görək hansı düzdür? 2-yə baxaq. Slash ekvator xətti üzərində yerləşir. Xeyr, ekvatorda yerləşə bilməz. 22 dekabrda cənubdadır. 2 deyilsə, deməli, avtomatik cavabım Y variantıdır. 1, 3. 3-ə baxaq. Cənub qütb dairəsində qütb gündüzü. Bəli, cənub qütb dairəsi, baxın burada qütb gündüzü özünü göstərəcək. Digər tezdə keçirik. Deməli, 35 80 dərəcəlik paralel üzrə yerin öz oxu ətrafında fırlanma sürəti 291 km/saat olarsa, bu paralelin bir dərəcə qövsünün uzunluğunu məndən istəyir. Yenə baxın, yenə 80 dərəcə heç vaxt məsələlərdə işləmir. Mən bilirəm ki, saatdan söhbət, kilometr saat. Mən bilirəm, yer kürəsi bir tam dövrən 24 saata vurur, düzdür? Ona görə 291-i mən vuracam 24-ə. Bu da eləyəcək 6980, deməli, 984 kilometr. Sonra bir tam çevrəm də 360 dərəcədir. 360 dərəcədir. Bu mənim aldığım cavab 360 dərəcə. Bax, bu var ha, bu aldığım rəqəm 360 dərəcə. Bunu yerinə yazıram. 6984, 360 dərəcəm bu qədərdirsə, deməli, məndən 1 dərəcəni istəyir də, 1 dərəcəmə də x verir. O da tənasübə verəndə x bərabərdir 19,4 kilometr. Doğru cavabım D variantı. 36-cı sual. Mezozoy və kaynozoy yer alan oxşar əlamətlərini istəyir məndən. A. 4-cü döl buzlaşması baş verib, bu kaynozoydadır. Oxşar ola bilməz. B. Pangeya, Lavraziya, Gondwana qurusu parçalanmışdır. Xeyr, deməli, bu olacaq paleozoyda. Gəldiksə 3 geoloji dövr ayrılır. Bəli, 3 geoloji dövr ayrılır. Mezozoyuncu Trias jürətə başlayır. Kaynozoyuncu Paleogen, Neogen, Antropogen. Oxşar cavab bu ola bilər. 37. 37-də nə istəyir məndən?
Bakıdan cənub istiqamətdə hərəkətə başlayan səyyah məsələdir. Mən bir dənə bura Bakını verirəm. Bakının eni 40-dır bilirik. Deməli, cənuba doğru, yəni aşağıya doğru cənub tropik xətti, deməli, səyyahın çatdığı A məntəqəsi cənub tropik xətti arasındakı ən qısa məsafə. Deməli, cənub tropiki, bir dənə mən bura cənub tropikini verirəm, yəni 23.5. Mənə deyir ki, bunun çatdığı məntəqə, amma bilmirik də hansı məntəqə, bir dənə xətt qoyuram. Deyir, bunu ilə bunun arasındakı məsafə 4825. Gəlin, başqa rənglə verək, rənglər qarışmasın. Deməli, bu ilə bunun arasında olan məsafəni verib mənə 4828,5 kilometr, düzdür? Mən bunu tez dərəcəyə çevirə bilərəm də. Nəyə bölürəm? 111-ə bölürəm. 4828,5-i 111-ə böləndə elir 43,5. Baxın, buradan bura qədər cəmi 43,5 dərəcəymiş. 43,5 dərəcə. İndi baxın, indirik. 0-dan 23.5-dən arası 23.5, 43.5-dən 23.5-i bura gedirəmsə, yerdə nə qaldı? 20 qaldı da. Hə, 20. Baxın, indi gəlin yoxlayaq. Bura 20, bura 23.5. Neyinə? 43.5 elədi də yenə. Deməli, sən demə, bunun çatdığı bu məntəqə var, hə, A məntəqəsi. 20 şimal enliyində yerləşir. Eyni olaraq tapmışam. 20 şimal. Uzunum da 50-dir. Niyə 50? Çünki Bakıdan deyir cənub isə. Bakıda nədir? Uzunum 50-dir də. Deməli, doğru cavabım D variantı oldu. Sonra 38-ci suala bir dənə baxaq. Aha. Deyir ki, A şıqlanma qurşağı Afrika materikinin böyük hissəsini əhatə edir. Yalnız bir materikdə mövcud deyil. Burada bir gecə-gündüzün adi növbələşməsi pozulmur. Məndən uyğunluğu istəyir. Ona da diqqətli olaq. Nə edirik burada? Deməli, Afrika materikinin çox hissəsini əhatə edən şıqlanma qurşağı tropikdir. Yadınıza alaq, 5 dənə şıqlanma qurşağımız var. 23.5-lərin arası olacaq tropik şıqlanma qurşağı. 23.5-lə 66.5-in arası olacaq mülayim. Bu aşağıda da təkrarlanır. Bir də 66.5-lə 90-ın arası olacaq qütb şıqlanma qurşağı. Oldu 5-dir. Yəni biri bu, ikisi də təkrarlanır. 5 şıqlanma qurşağı. Afrikanın ekvator xətti çəkdiyi üçün bilirəm ki, tropik şıqlanma qurşağı bura düşür. Aha, deməli tropik üçün uyğun olanı istəyir məndən. Deyir, günəş zenitdə olur. Bəli, günəş zenitdə olur. Doğru deyir, amma bu yanlış verib olmaz. Azərbaycan bu şıqlanma qurşağında yerləşir. Xeyr, Azərbaycan mülayimdə yerləşir. Deməli, yanlış. Fikir verin, əksliyi bildirir. Yanlışa doğru verdim, doğruya yanlış verdim. Baxaq sizəyə. Şimali Amerika materikində mövcud deyil. Şimali Amerika materikində var. Tropik xətti keçir oradan. Bir cənub hissəsi düşür. Bir deyil. Deməli, yanlış verib. Yanlış da olmaz. Şimal tropik xətti onun şimal sərhədini təşkil edir. Düz deyir, amma burada yanlış verib. Buna D yazıram. Sonra ekvator xətti bu qurşağın tam ortasında yerləşir. Düz deyir, bu da özü də təsdiqləyir dediyini. Ona görə fikir verin, doğruya doğru. Doğru cavabım B variantı oldu. 39-a baxın. Hansı miqyaslı xəritədə kartoqraf generalizasiya daha böyük olar? Generalizasiya nədir? Generalizasiya ümumiləşdirmə. Kiçik miqyaslı xəritələrdə generalizasiya daha çox olur. Böyük miqyaslı xəritələrdə isə az olur. Mən də baxıram ki, daha çox kiçik miqyas hansıdır? C variantı. Deməli, burada ümumiləşdirmə daha çox olacaq. 40. 22 iyunda, 22 dekabrda fərqli olaraq. 22 iyunda bilirəm günəş şimalda zenitdədir də. Baxaq. Şimal və cənub yarımkürələri bərabər işıqlanır. Xeyr, bərabər işıqlana bilməz. 22 iyunda günəş şimalı daha çox isidir. 22 dekabrda günəş cənubu daha çox isidir. 1. Cənub yarımkürəsində qış fəsli başlayır. Doğru cavab B-dir. Fərqli olaraq istəyir də. Deməli, 22 iyunda günəş şimalda zenitdədir. Deməli, cənub yarımkürəsində qış fəsli 22 dekabr. Bəli, deməli, cənub yarımkürəsində qış fəsli başlayır. Doğrudur bu. Sadəcə fərqi 22 dekabr, 22 dekabrda cənubda yay olur. 22 dekabrda günəş nə vaxt zenitdə olursa, onda yay olur. Ona görə fərqli olan B-dir. Yəni, digərlərdə yoxlayaq. Bakıda ən uzun gecə müşahidə olunur. 22 dekabrda, daha doğrusu 22 iyunda Bakıda ən uzun gecə yox. Bakıda ən uzun gündüz olacaq. Mən olan xüsusiyyəti 22 iyun üçün götürəcəm. Sonra, günəş tropik xətti üzərində zenitdə olur. Deməli, bu oxşardır. Hər ikisində zenitdə olur. Mənə fərqli istəyir. Sonra, Bakı şəhərinə günəş şu an günorta vaxtı 50 dərəcə bucaq altına düşür. 50 dərəcə bucaq altına düşmür. Gəlin bir də bunu yoxlayaq.
Bu Bakıda 40-da yerləşir. Deməli 23 yılda günəş harda olacaq? 23.5 şimalda olacaq da. Deməli gəlin düsturla da düstursuz da eləmək olur. 40-dan 23.5 çıxar. Eləyir 16.5. 90-dan da 16.5 çıxanda eləyir 80. Deməli 90-dan da 16.5 çıxanda 73.5. Yəni 50 ola bilməz. Doğru cavabı B variantı oldu. 41. Doğru olmayanı istəyir. Yəni bizdən səhv istəyir. Ona diqqətli olun şərtə. Yazın bütün geoloji vaxt vahidləri baş verən geoloji proseslər və canlı aləmin inkişafına görə bir-birindən fərqlənir. Doğrudur. Doğrudur. Fərqlənir. Səhv istəyir məndən. Bərabər kartografik proyeksiyalarda məsafə düzgün və digər tərkiblərlə saxlanılır. Bu da düz deyir. Bərabər aralıqda düzdür. Yer kürəsi yaranarkən ağır maddələr mərkəzə yığılır. Nüvəni əmələ gətirib da doğrudur. Azərbaycanın hər nöqtəsinə qütb ulduzu polaris 40 dərəcə bucaq altında görünür. Bu səhvdir. Niyə? Biz təxmini olaraq Bakını Azərbaycan 40-da götürürük. Amma normada Azərbaycan tutaq ki buradadır. Aşağı hissəsi 38. Bunun tamları da var. Mən yuvarlaq olaraq verirəm sizin üçün. Yuxarı hissəsi də 41 götürək. 41-42 aralığı götürürük. Məsələn, mən tutaq ki, Lənkəran cənub hissəyə düşür də. Lənkəranda dayananda mən onu 40 yox, nisbətən 40-dan az görürəm. Və yaxud da Qubada dayananda yuxarı istiqamətdə dayananda 40-dan yuxarı görürəm. Ona görə tam 40 deyil və bunun aralığında 1-2 dərəcə fərqlə görə bilirəm. Ona görə səhv olan B variantı olacaq. Sonra 42-yə baxırıq. Aha, yer kürəsinə çəkilə bilən ən uzun çevrə ilə bağlı cədvəldəki uyğunu müəyyən edin. Deməli, ən uzun çevrə yer kürəsinə çəkilə bilən ekvator xəttidir. Yəni 0 dərəcəli ekvator xəttidir. Mənə deyir ki, uyğunluğu doğru variantı istəyir də, mənə şərtə də diqqətlə baxaq. Uzunluğu 40-76 kilometrdir, düz deyir. Mən buna düz yazıram. Görürsünüz, əksisliyi bildirdi. Bütün meridianlarla kəsişir. Düz deyir və özü də təsdiqləyir. Bu da doğruya doğru. Ona görə doğru cavabın elə B variantı oldu. Sonra digər testə baxaq. 43. Mənə deyir ki, 18-ci saat qurşağının orta meridianını tap. Deməli, 18-ci saat qurşağı qərb yarımkürəsində yerləşir. Necə bilirəm qərb yarımkürəsi? Deməli, 24 dənə saat qurşağı var. 13 daxil olmaqla, 13, 23. Bax, bunlar özü daxil olmaqla 13, 20. Bunlar olacaq qərb yarımkürəsi. Mən də baxıram ki, 18 bunların içində deməli qərbdədir. Qərb olanda hər zaman 24-dən 18 çıxır. 24-dən 18 çıxanda eləyəcək 6. 6-nı da vururam 15-ə. Niyə 15-ə vururam? Ona görə 15-ə vururam ki, yer kürəsi 1 saata 15 dərəcə dönür. Bu da eləyəcək 90 qərb uzunluğu. Çünki söhbət qərbdən gedib. Doğruca B variantı. 4-ə baxırıq. Miqyassız, konturlu və xətti işarəti işlərlə uyğun gələn coğrafi obyektlərin müvafiq arasını tapın. Qumluq sahə bildirir, miqyassız ola bilməz. A olmaz. B. Təş ağac bəli miqyassızdır. Çəmənlik konturludur, sahə bildirir. Amma yel dəyirmanı xətti yox, miqyassızdır. C-ni yoxlayaq. Taxta çölpü bəli miqyassızdır. Şoranlıq sahə bildirir, konturludur. Suvarma kanalı düz xətlə verilir. Ona görə doğru cavab elə C variantı oldu. 45. Sxemə əsasən daxili və xarici horizontallar arasında hündürlük fərqi 30 metrdir. A nöqtəsi mütləq hündürlük hesablanır. Bu horizontallar kənarda doğrusu belqışıqlar kənara doğru olduğu üçün mən bunu təpə olduğunu görürəm və horizontallar 4 dənədir və mən bunu dağ kimi göstərirəm. Şimdi rahatlı bu şəkildə də eləyə bilər. A ikinci horizontaldadır. Son horizontalım da 400'dür. 400'dür. Rəngi dəyişək daha aydın görə bilmək üçün. Aha. Və mənə deyir ki, kəsmə yüksəkliyi daxili və xarici horizontal. Daxili horizontal budur. Deməli, bax budur daxili. Xarici də budur. Bunların arasında, bunu burada baxaq. Bununla bunun arasında deməli, hündürlük fərqi 30 metrdir. Mən də baxıram ki, görün neçə ara kəsmə var. 1, 2, 3 dənə ara kəsmə. Burada da yoxlayaq. 1, 2, 3 dənə ara kəsmə var. Düzdür? 3 dənə. Deməli, 30'u da 3 yerə paylaşdıranda eləyir 10. Kəsmə yüksəkliyim 10 metrdir. Kəsmə yüksəkliyim oldu 10 metr. Düzdür? 10 metr. İndi məntiqlə yanaşanda 400 yuxarıya da doğru hərəkət edirik. 400'ün üstünə 10, 410. A da olacaq 420. Qutardı getdi. Məndən nə istəyir? A nöqtəsini. A da olacaq 420. D variantı doğru cavabdır. Sonra 40 şimal enliyi hansı materikləri
materiklərlə kəskin. Mən bilirəm 40 şimal enli Bakının yerləşdiyidir. Biz Avrasiya materikində yerləşirik. Avrasiya bir də Şimali Amerika. Primitiv testlərdən biridir. Sonra 47. Deyir ki, icmal xəritələr müəyyən edin. Gəl xəritələri yadımıza salaq. Xəritələr miqyasına görə böyük miqyaslı, orta miqyaslı, kiçik miqyaslı. Böyük miqyaslar topoqrafikdir. Topografik. Orta miqyaslar icmal. Topografik. Və kiçik miqyaslar isə icmal. Aha. İcmal. Deməli, topoqrafiklərim olacaq 10.000-dən 200.000-ə qədər. Sonra icmallarım olacaq 200.000-dən, bu harada bitir, orada başlayır. 1 milyona qədər, milyon daxil deyil. Kiçiklərim olacaq 1 milyondan daha kiçik. Yəni, daha kiçik deyəndə biz ancaq milyondan üzü yuxarı götürəcəyik. İcmal da hansıdır? Deməli, kiçikləri istəyir məndən. Milyonlar harada varsa onu götürürəm. 3'ü götürürük, 5'i götürürük. Bir de 6. 3, 5, 6. Doğru cevap B variantı. Sonra 48'e baxırıq. 48'də məndən doğrunu istəyir. Şərtə də diqqətlə oxuyun baxanda. Alt maddiyə temperaturun yüksək olmasına baxmayaraq maddələr böyük təzyiq altında olması onu sıxılmış vəziyyətdə saxlayır. Adətən bunu kitablarda çipləşmiş formada deyir. Çipləşmiş, doğrudur. Mantiyə 2 ilə bölünür, alt mantiyə, üst mantiyə. Alt mantiyə çipləşmiş formada, üst mantiyə isə nisbətən hərəkətli olur, yəni sıyıq formasındadır. Sonra digərlər doğru istəyirsə elə doğru cavabın A variantı olacaq. Baxırıq. Deməli, 49'a baxaq. Elə Venn diaqramını tamamlayan bəndi müəyyən edin. Mənə konturlu bir də xətti şərti işarələn verib ortaq cəhət istəyir məndən. Obyektin sahəsini təyin etmək olar. Baxın, sahə deyir. Sahə deyəndə mən konturluya verə bilərəm. Amma xəttin sahəni uzunluq təyin edilir. B. Xəritənin tərtibində istifadə olunur. Bəli, hər ikisində xəritənin tərtibində istifadə olunur. Burada sadəcə, burada D variantına baxın. Yalnız planın tərtibində istifadə. Burada səhv nədir? Miqyas yalnız planda yox. Həm qlobusda, həm xəritədə, həm də planda istifadə olunur. Bu səbəbdən mən B variantını götürəcəm. Digərlər məsələn bataqlıq və şoranlıq aiddir, sahə bildirir, konturludur. Yalnız obyektlərin uzunluğunu təyin edir. Uzunluq deyəndə artıq xəttin nəzərdə tutacaq. 49'da B variantı oldu. 51. Xəritə sxemaya əsasən zəlzələ baş vermə ehtimalı olan az olan deyir. Az olan, daha az olan sahələr müəyyən edilir. Baxın, bu işarələdiklərim toqquşma yeridir. Daha aktiv olan yerlərdir. Aktiv olan yerlərdir. Ona görə burada daha çoxdur. Platforma yerləri mənim olacaq 2, bir də 5. 2 ilə 5 doğru cavabı B variantı. 52. Cənubi Amerikada materikin ucqar şərq nöqtəsi, Cənubi Amerikada ucqar şərq nöqtəsi 35 qərb uzunluğunu, qərb nöqtəsi 81. Bir dənə mən 0 verim. Cənubi Amerika avtomatik qərbdə yerləşir də tamamilə. 35 qərb uzunluğu bir tərəfi də düşür. 81 qərb uzunluğu da bir tərəfi. Mən nə deyir ki, bununla arasında saat fərqini tap. Neyinirik? Dərəcələr bir-birindən çıxırıq. 81-dən 35 çıxanda eləyir 46 dərəcə, düzdür? Mən də bilirəm, yer kürəsi 1 saatı belə yazaq. 15 dəqiqəyə fırlanırsa, 1 saatı 15 dərəcəyə fırlanırsa, 15 dərəcəni 1 saata fırlanırsa, deməli mən nə tapışım? 46 dərəcəmə də x verərəm. O da x ilə bərabər 46-nı gəlin 15'ə bölək. 46'nı bölürəm 15. Özüm bu şəkildə böldüm. 3 eləyir 45, yerdə qaldı 1. Bu qalan 1 var ha. Biz bu 1'i 4'ə vuracağıq. Bilirsiniz niyə 4'ə vururum? Çünki yer kürəsi 1 dərəcə 4 dəqiqəyə fırlanır. Yerdə 1 dərəcəm qal, bax, ona görə. Aha. Deməli, 1 də vururam 4'ə, eləyir 4. Deməli, 3 saat 4 dəqiqə. 3 saat 4 dəqiqə. Doğru cavab A variantı. Sonra, deməli, bu testdə baxın, xəritə sxemaya əsasən məndən nə istəyir? Kəsmə yüksəkliyi hesablayın. Metrdən hesablayın. Və bu şəkilə əsasən mən burada 105 görürəm. Bir də 135 görürəm. Bu horizontalın solğun görsəl bir də üstdən gedirəm. Bir istiqaməti buradadır. Digər horizontal budur. O biri horizontal da budur. İndi baxın. Bu 135-də, bunun bu hissəsi də 135 olur da. Gəlin bu 135-də buraya yazın mən yenə. Bunu ilə bunun arasında. Daha doğrusu 105'dir bu. Rənci dəyişək, qarşılığı olmasın. Baxın, bu 105'dir. Elə,
Bu 135'dir. 135'dən 105 çıxanda eləyir 30. Buradan bura qədər 30 imiş. Görün neçə ara kəsmə var. 1, 2 də ara kəsmə var. Bunun arasında. 30'u da 2'ye böləndə 15 metr. Kəsmə yüksəlib tapdım 15 metr oldu. 54. 54 qəbula düşmüş suallardan biridir. Və çox vaxtda sınaqlara salırlar. Deyir ki, sxema əsasən AB məntəqəsi arasında ən qısa məsafə miqyas verib mənə. Xəritədəki məsafə verib. Bir də xəritədə neçə kilometr təhrif olduğunu hesablayın. Biz ümumiyyətlə həqiqi məsafə 2 yolla tapırıq. Bir dərəcə ilə. Baxaq dərəcə ilə necə tapmaq olur. A yerləşir 80-də, B də yerləşir 70-də. Bunların arasında 10 dərəcə var, düzdür? 10 dərəcə. Və 40-ın üstündədir, buna diqqətli olun. Bunlar heç vaxt məsələdə işlənməz. Bir dərəcə qövsünün uzunluğu 85,4-dür. 85 yazıram ki, bir dərəcə 85,4 kilometrdirsə, görüm 10 dərəcəm nə qədərdir. O da tənasübə gedəndə eləyir 854 kilometr. Bunu tapdım, qoydum. Bu mənim həqiqi məsafəm biri. İndi mən miqyasla tapım. İndi miqyasla tapaq. Deməli, mənə miqyası verir, bunu ayıraq. Miqyas verir, neçə sadələşdirək, 100 minə bölək. Eləyir 220. 220. Xəritədəki məsafəm də olsun 4. Görürsən, nəyim yoxdur mənim həqiqi məsafə. Həqiqi məsafəni tapanda 220-ni vuracam 4-ə. 220-ni, biraz yaxşı çıxmadı burada. 220-ni vururam 4-ə. Eləyir, 220-ni vuranda 4-ə, bir də səlqəsiz oldu. Bir də bu hissəni bir də qeyd edeyim, qarşılıq olmasın. Xəritədə məsafə 4 verir mənə. Həqiqi məsafəni tapanda elə burada vururam. 220-ni vuranda 4-ə eləyir 880. Həqiqi məsafəm 880 oldu, kilometr. İndi baxın, həqiqi məsafə bir burada var. Baxın, bir burada 854 tapmışam, bir də burada tapmışam. Təhrifi də, yəni fərqi tap. Bir-birindən çıxıram, bunu 880-dən 854 gəlin burada eləyir. 880-dən 854-ü çıxanda eləyir cavabım 26 metr. Təhrif 26 metrdir. 26 metr. Sonra 55-ə baxırıq. Metamorfik sıxılları müəyyən edir. Metamorfik sıxıllar, yəni çevrilmə, yüksək temperatur təzyiq nəticəsində çevrilmələrə deyirlər. Burada doğru cavab 2-dir, 4-dür, 5-dir. Qranit qneysə çevrilir. Qranit qneysə çevrilir. Əhəng daşı mərmərə çevrilir. Qum daşı kvarsisə. Qum daşı da kvarsisə çevrilir. Doğru cavabım olacaq 2, 4, 5. 56-cı tapşırığa baxaq. 56-cı tapşırıq nisbətən vaxt tapan tapşırıqdır. Və bizdən minimum olanı istəyir. Bunun qısa yolunu deyəcəm sizə. Minimum deyərsə çıxma. Harasa qeyd eləyə bilər. Minimum deyərsə biz çıx düsturuna. Düsturun budur, günəşin düşmə bucağı. 90 çıx, M çıx, bax çıxı verdim. Minimum istəyirəm. Zenit bərabərdir bucaq. Yerinə qoyulan bir yoxlayıram. 90 çıx, biri yoxlayıram. Enim nə verir? 58 verir. Fərqi yoxdur, şimaldır, cənublu. Onun heç bir əhəmiyyəti. Üzr istəyirəm. Minimum deyəndə biz toplamalıyıq. Yaxşı. Minimum deyəndə toplamalıyıq. Aha. 58 plus. Zenitim bilmirəm də. Amma bucağım nədir? 8 tam. Daha doğrusu zenitim 22,5. 22 tam. Qarşılıqlı düşməsin. Deməli. 22,5 mənim zenitimdir. 58-in üstünə 22,5 gələndə eləyir 81,5. 90-dan 81,5 çıxanda 8,5 eləyir. Doğrudur. Fikir verin. Bir düzdür. Digərini yoxlayaq. Bunu yoxlayırıq. 4 yoxlayırıq. 90 çıx. 4 üstə gəl. 23,5. O da bərabərdir. Baxaq neyindir? 4-ün üstə 23,5. Yəni 27,5. 90-dan da 27,5 çıxanda eləyir 62,5. Həqiqətən də mən içində götürəcəm doğrudur. Getdi indi digər 3-ü yoxlayaq. Yenə 90 çıx. 17 üstə gəl 23,5 bərabər. 17-nin üstünə 23,5 gələndə 17-nin üstünə 23,5 gəl. Mən burada cavabım 40,5 eləyir. 40,5 amma bu nə verib? 73. Deməli 3 ola bilməz. Gəl digər yoxlayaq. 90 çıx. 43 üstə gəl 23,5 bərabərdir. Deməli 23,5 eləyir elə. Bunun cavabı 23,5 eləyir. Amma bu nə verib mənə? 44 verir. Deməli bu da olmaz. 5-cini yoxlayaq. 90 çıx.
Deməli, enim nə idi mənim? 26 üstəgəl 23 onda 5 bərabərdir. Bunun da cavabı 40,5 eləyir. Amma bu mənə nə verib? 37 verib olmaz. Ən axırıncıya baxaq. 61 üstəgəl 23 onda 5 bərabərdir. Deməli, 5,5. Həqiqətən də doğru cavabım olacaq 1, 2, 6. Yazıram bura. 1, 2, 6 doğru cavabdır. Biraz vaxt aparan prosesdir. Gəldik 57-yə. Uyğunluğu müəyyən eləyin. Kriptozoy, fanerozoy. Kimmer qırışıqlı baş verir. Kimmeri mezozoydadır. Mezozoy da aiddir fanerozoya. Ona görə 2'ye verdim A-nı. Arxeyi proterozoy gizli həyata aiddir. Yəni kriptozoya. Buna da verdim B-ni. Sonra gizli həyat adlanır. Yenə də gizli həyat kriptozoydur. C-ni verirəm. Perm ordovik dövrləri paleozoyundur. Aşkar həyatın yənidir. Lavraziya Gondvanalı paleozoydur. Yenə buna aiddir. 1'ə B-si, 2'ye A, D, E. Gəldik situasiyaya. Situasiyada deyir ki, ovalıqda yerləşən K məntəqəsinə günorta vaxtı günəş şüasının düşmə bucağı 6,5 dərəcədir. Həmin gün 40 şimal enliyində günorta vaxt günəş şüasının düşmə bucağı 26,5 dərəcədir. Gəl görək zenit hardadır. Günəş harda dayanıb zenitdə. Deməli 40-da 40 şimal enliyinə düşür günəş 26,5 dərəcə. Düzdür? Mənim nəyim yoxdur? Zenitim yoxdur da. Düsturuma əsasən zeniti bilmirəm harda. Günəş harda olduğunu bilmirəm. Düsturuma əsasən burada qeyd edirəm. 90 çıx n düsturu qeyd edirəm. Deməli çıx plus zenit bərabərdir bucaq. 90 çıx enim nədir? 40-dır. İndi mən çıx ya plus hansını seçəcəm, ona ipucu verirəmsə. Deməli nə edirik? Bunu ilə bunu bucaqla eni öz xəyalımızda toplayırıq. 90-dan böyükcə çıx, kiçikcə toplam. Bu da kiçik elədiyi üçün mən toplamanı seçdim. Zenitim bilinmir də. Zenitim elə bir dənə Z yazıram. Bucağım amma bilirəm. 26,5 dərəcədir. Deməli, bu da 40 plus zenit bərabərdir. 90 çıx 26,5. Bunu da zenitim eləyəcək. Avtomatik cavabı yazım. 23,5 cənub enli. İndi deyərik niyə biz bunu cənub götürmüşük? Ona görə mən cənub götürmüşəm ki, mən toplamadan istifadə eləmişəm. Nə zaman toplama istifadə eləyə bilərəm? Məntəqələrin müxtəlif yarımkürədə olanır. Bu 40 şimaldadırsa, deməli, avtomatik bu cənubda. Gəl yoxlayanda 40-ın üstünə 23,5, 63,5, 90-dan çıxanda yenə mən, deməli, 63,5, 90-dan, deməli, 90-dan da 63,5 çıxanda 26,5 olacaq. Deməli, 23,5 cənubu götürəcəm, çünki məntəqələr müxtəlif yarımkürədə yerləşir. Sonra davam edək. Deməli, günəş harda zenitdə olduğunu biz artıq tapmışıq. Rəqəm rəngi dəyişir, qarşılığı olmasın. Sonra mənə deyir, K məntəqəsinə günəş 6,5 dərəcə düşür. Amma K-nın enini mən bilmirəm də. Mən K-nı şimalda götürəcəm. Deyəcəm nə səbəbə. K-nı şimalda götürürəm. Bura düşəcək. Deməli, 6 tam bucaq olaraq 6,5 dərəcə. Niyə şimal götürmüşəm? Ona görə ki, baxın, deyir ki, məntəqənin yerləşdiyi materikin sahələri 4 okyan sularına yuyulur. Mən də bilirəm 4 okyan suyu ancaq Avrasiya materikidir. Bu da şimalda yerləşir də. Bu səbəbdən deməli, mən bunu şimalda götürmüşəm. İndi yenə düsturdan istifadə eləyərək, işimizi davam eləyə bilərik. Baxın. Aha. İndi nə edirəm mən? Bu hissədə mənim 90 çıx. Enim nədir mənim? Enim bilinmir. K-nın enini axtarıram da. Enimə elə en yazım. En plus. Niyə plus? Çünki məntəqənin biri şimalda, günəş də aşağıdadır. 23,5 ilə 23,5 bərabərdir. Bucağım 6,5. 6,5. Bu da n plus 23,5. Bu mənim x-ım kimi nəzərdə götürür. 90-dan 6,5 çıxanda 90-dan 83,5. Düzdür. Bu da n də bərabərdir 60 dərəcə ilə. 60 şimal enli. Sən də mənim K-nı 60 şimal enliyində yerləşir. İndi 58-in tapşırıq K nöqtəsinin coğrafi koordinatlarını hesablayın. Koordinatı belə olacaq. Deməli, 60 şimal eni. Mən uzunu tapmamışam da hələ. Qoy görək uzunu necə tapıram. Deyir ki, mənə K məntəqəsinin yerli vaxtı Bakı şəhərinin yerli vaxtına 100 dəqiqə irəlidir. Buna əsasən mən indi enini tapacağım. Necə tapırıq bunu? Baxın, bu Bakıdır 50-dədir. Deməli, həmin K məntəqəsinin uzunluğu 100 dərəcə fərq var bunların arasında 100 dərəcə. Bunun nə olduğunu bilmirəm. Nə edirəm?
100'ü bölürəm 4-ə. Niyə 4-ə? Çünki yer kürəsi 100 dərəcədə, düzdür? 100 dərəcə. Daha doğrusu 100 dəqiqə. 100 dəqiqə. Mən də deyirəm ki, 1 dərəcəni 1 dəqiqə 4 dərəcəyə fırlanırsa, düzdür? 100 dərəcəmi? 100 dəqiqə, üzr istəyirəm, 100 dəqiqə. Bunu yerlərini qarışıq verdim. Qoyun düzəliş eləyək. Deməli, 1 dərəcəni, daha doğrusu 1 dərəcəni 4 dəqiqəyə fırlanırsa, deməli 100 dəqiqəni, bizə dəqiqə vermişlər də, səhv eləmirəmsə, burada baxın, 100 dəqiqə vermişdir. 100 dəqiqəni də x. Bu da x də bərabərdir, eləyəcək 25 dərəcə. Elə bir 4-ə bölürəm, 25 dərəcə. 50-dən 25 dərəcə bu yana gələndə şərqə doğru, artıq mən bunun x-in 75 dərəcə şərq uzunluğunda olduğunu bilirəm. Eynən 60 şimaldır. Uzunum da 75 şərq uzunu. Artıq mənim cavabım tapılır. Getdik 59. K məntəqəsinin yerləşdiyi materik olan Avrasiya materikidir. Avroasiya. Sonra bu materikin yerləşdiyi yarımşar. 3 dənə yarımşarda yerləşir Avrasiya. Şimal, şərq, çox səs şərqdədir, bir də qərb. Cənuba düşmür. Qərb. Qələmdə biraz çətinlik yaşadım. Ona görə belə səliqəsiz düşdü. Gedək 60-a. K məntəqəsi ilə London şəhəri arasında yerli vaxt fərqini tapın. K uzunluğu nə? 75 tapdım da. London neçədir? 0-dadır da. Bunların arasında bir vaxtı tapaq da. 75 dərəcə var. 75-də 15-ə böləm. Niyə 15-ə? Çünki yer kürəsi 1 dərəcə 15 dəqiqəyə, 1 saat 15 dərəcəyə fırlanır. 75-də 15-ə böləndə 5-dir. Deməli, bunların arasında 5 saat fərq var. 5 saat fərq var. Bunu tapdıq. Bu məntəqəyə günəş şüalarının maksimum düşmə bucağını tapın. Maksimum düşmə bucağını bu hissədə tapaq. Deməli, mənim K nöqtəli eynədir. Baxın, günəşin düşmə bucağını tapanda eynə baxırıq. Saati tapanda uzuna baxırıq. Deməli, max deyirsə, onun ən yaxın, yəni şimal yarımkürəsində olanda olar da max. Düstursuz da eləyə bilərik, düsturla da eləyə bilərik. Bunun arasında neçə dərəcə var? 40-ın üstə 23.5 gələndə eləyir 63.5. Daha doğrusu eyni yarımşar olanda çıxacaq. Yaxşı. 40-dan çıxaq. 23.5 eləyəcək. 16.5. Üzr istəyirəm. Deməli, bizim K-nın məntəqəsini istəyir. K-nın məntəqəsini istəyir. Və bu səbəbdən mən bunu 60 götürəcəm. 60 götürəcəm. Bir də gedək. Mən 60 istəyir məndən. Max istəyir məndən maksimum. Maksimum düşmə bucağı 23.5. Deməli, 60-dan 23.5 çıxacaq. Aldığımız cavabı da 90-dan çıxacaq. 60-dan 23.5 gəlin çıxaq. Eləyəcək 60-dan 23.5 çıxanda 40. Deməli, 60-dan çıxaq 23.5. Bu eləyəcək cavabım 36.5. Sonra 90-dan da, niyə 90-dan? Düsturma əsasən. 90-dan da 36.5 çıxanda eləyir 53.5. Deməli, mənim düşmə bucağım, yəni bunu qırmızı ilə verək. Deməli, London şəhərinə qədər olan məsafə 5 saatdır. Bu bir cavabım. Bir də deyir ki, maksimum istəyir də. Maksimum düşmə bucağımda 53.5 dərəcə oldu.